Chris Skyler. Shu orqali kirsangiz ham bo'ladi. U jumlani ishlab yo'q bo'lmasin. Kamera orqali kirsangiz ham ko'p telefonlar avtomatik tarzda o'rnatiladi. Mana Telegram nega o'tishdi? Instagram nega o'tishdi? YouTube. Bu bizning studiyamizning o'zimizning YouTube'dagi kanalimiz. Hozir mana o'tib ko'rsataman. Sog'inchimizning kanal. Yangi ochganmiz. Telegram. Bu Telegram'daki kanalımız. Hoş. Bu Instagram. Instagram'da yeni profilim. Bu yeriye videolar sonra bana izlendirik ki. Bana kim yakınsız olsa, belki kirek olsa, xohlasa izlər, məsləhət verəmiz, xohlasa izlər, özüm üçün yasak bir işimiz mümkün. Bəyim alam. İşə böyrəsinlər. Həkkəncəm. YouTube-dakı kanalımızı girib, abunə olusunu unutmayın. Amma gələk var.